Salam, hər vaxtınız xeyir, dəyərli izləyicilər. Kanal 13 internet televiziyasının efirində yayımlanan sizin tribuna verilişinin növbəti buraxılışında hər birinizi xoş gördük. Qarşıdakı dəqiqələrdə İsrail Baş Naziri Benyamin Netanyahu'nun Azərbaycana səfəri çərçivəsində yaxın və orta şərq, xüsusən regionda baş verən siyasi prosesləri müzakirə edəcəyik. Bunun üçün biz studiyamıza qonaqlar dəvət etmişik. Məndən sağda əyləşən Vüsal Hətəmov, xoş gəlmisiniz. Şərqşünaslıqlar İnstitutunun elmi işçisi, şərqşünas politoloq və məndən solda əyləşən Elşad Mirbəşiroğlu, xoş gəlmişsiniz Elşad bəy. Elşad bəy də siyasi elmlər üzrə fəlsəfə doktoru, dosent. Elşad bəy, ilk sualı sizə ünvanlamaq istəyirəm. Bildiyimiz kimi, dekabrın 13-də İsrailin baş naziri Benyamin Netanyahu'nun Azərbaycan və Qazaxıstana səfəri baş tutdu. İlk olaraq və qısa şəkildə siz bu səfəri necə izah edirsiniz, dəyərləndirirsiniz? Hər şeydən öncə qeyd edim ki, İsrailin müasir dünya siyasətinə kifayət qədər təsir imkanları vardır. Bundan başqa bildiyimiz kimi beynəlxalq ictimaiyyət tərəfindən İsrail həm də Amerika Birləşmiş Ştatlarının yaxın mütəfiqi, bir çox hallarda isə Amerika Birləşmiş Ştatlarının strategiyasının yaxın yardımçılarından biri kimi səciyyələndirilir. Bu baxımdan mən düşünürəm ki, bu səfər o kifayət qədər önəmli bir səfər idi. Xüsusilə də Netanyahu'nun Azərbaycana səfəri hesab edirəm ki, tarixi bir hadisə kimi qiymətləndirilə bilər. Nəzərə almaq lazımdır ki, 1997-ci ildə də Netanyahu qısa bir zaman çərçivəsində Bakıda oldu. Həmin dövrdə onun milli lideri Heydər Əliyev ilə də görüşü olmuşdur. Netanyahu'nun özü ikinci dəfə Azərbaycan səfəri zamanı bu görüşü çox önəmli, çox əhəmiyyətli bir görüş kimi səciyyələndirdi və qeyd etdi ki, o səfərdən sonra Azərbaycanla İsrail arasında münasibətlərin inkişafında ciddi dinamiklik meydana gəldi. Bu sonuncu səfər, yəni ki, ikinci səfər də baxmayaraq ki, 20 ildən sonra, təxmini olaraq 20 ildən sonra baş tutmuşdu, daha doğrusu 19 il sonra baş tutdu. Bu səfər də İsrail-Azərbaycan arasında artıq öz inkişafının kifayət qədər yüksək nöqtəsində çatmış Azərbaycan-İsrail münasibətlərinin daha da inkişaf etməsini, əməkdaşlığın yeni istiqamətlərin tapılmasını şərtləndirəcəkdir. Bunu Azərbaycan Respublikasının Prezidenti Cənab İlham Əliyev də qeyd etdi və İsrail ilə Azərbaycan arasında münasibətlərin xarakterinə və əməkdaşlığın səviyyəsinə toxunaraq vurguladı ki, demək olar ki, bütün sahələrdə, xüsusilə də strateji sahələrdə İsrail ilə Azərbaycan arasında əməkdaşlıq mövcuddur. Bildiyimiz kimi, Ermənistan cəmiyyətində İsrailin mənfi bir obrazı formalaşıbdır. Bunun da səbəbi ondan ibarətdir ki, İsrail ilə Azərbaycan arasında hərbi texnoloji sahədə yüksək səviyyədə əməkdaşlıq mövcuddur. Eşi bəy, bu barədə biz ətraflı danışacağıq. Xayiş edirəm, Vüsal bəyə də eyni soruna müraciət edəyək. Vüsal bəy, siz necə qiymətləndirirsiniz? Netanyahu'nun qısa müddətli, 20 ildən sonra qısa müddətli səfərin İsrail-Azərbaycan arası münasibətlərdə baxımından necə dəyərləndirməlidir? Hesab edirəm ki, müasir bir dövrdə, yəni son bu 5 ili nəzərdə götürsək, deməli, bilirik ki, yaxın şərqdə artıq, daha doğrusu son 5 ildə yox, son 3 il təxminən, deməli ki, dəngələr dəyişib, artıq burada qərbin rolu müəyyən qədər ikinci plana keçməsə də artıq böyük bir müqavimətlə rastlaşıb, buna biz deyərdik, bir İran-Rusiya, deməli, bir qeyri-rəsmi bloku kimi, indi, hal-hazırda artıq Türkiyədə bunlara bir yön alır və hesab edirəm ki, burada artıq İsrailin bir 5 il bundan qabağa qədər edə biləcəyi bir aktivliyin deyərdiyi ya nəsə bir görə biləcəyi işi mən inanmıram ki, hazırki dönəmdə bu Elşad bəy dediyi kimi, yəni müsbət artan, yəni xətt üzrə inkişaf edə bilsin. Yəni artıq münasibətlərdə hər hansı bir ləngimə olur? Münasibətlərdə hələ bir ləngimə, bir dayanma hiss olunmasa da, amma mənə elə gəlir ki, Azərbaycan hakimiyyəti
son bir artık iki qütblü dünyaya keçid məsələsini yəqin ki bir nəzərdə tutacaq və burada bir mövqe inanmıram qonşu dövlətlərin nəzərə alınmaması la üst üstə düşsün. Yəni hesab edirəm ki, siz deyirsiniz bu səfəri qonşu dövlətlər qısqanclıqla qarşılayacaq və təbii ki qısqanclıqla qarşı və ola bilsin Azərbaycan üçün də düzdür Azərbaycan bu fikir Cavit bəy Azərbaycan müstəqil dövlətdir. Yəni öz addımlarında müstəqildir amma təbii ki müstəqillik də harda haracansa məhdudlaşdırır və bizim qonşu bizim Ermənistan kimi qara düşmənimiz var. Qarabağ böyüdə bizim bir problemimiz var və biz bu problemin deməli çevrəsində qonşu dövlətlərə düşmən olan təbii ki ən çox İranla düşməndə amma Rusiya ilə də indi biz zahirdə deyirik ki zahirdə düşmən mövqeyindədir və Türkiyə ilə də son neçə illərdə isti münasibətdə deyillər və hesab edirəm ki Azərbaycan bu üç böyük dövlətin üstündən aşıb İsraillə bir hansısa bir artan xətt üzrə bir iş görməyəcək. Sizin də fikirləşsiniz bu fikirlə. Yəni regionda xüsusən İran, Rusiya və Türkiyə son zamanlar birləşməsindən bu fonda Azərbaycan vəziyyəti hansı istiqamətdə olacaq? İsraillə necə dostluq güclənirsə? Bəli. Mən hesab edirəm ki, Netanyahu'nun Azərbaycana səfəri hər şeydən öncə ondan xəbər verir ki, regionda İsrail Azərbaycanı lokomotiv kimi qəbul edir, lokomotiv ölkə kimi qəbul edir, həm siyasi mənada, həm də iqtisadi mənada. Nəzərə almaq lazımdır ki, Cənubi Qafqaz regionunda təkcə Azərbaycan deyil, eyni zamanda Ermənistanla Gürcüstan da var. Siz amma, region deyəndə ancaq Cənubi Qafqaz nəzərdə tutursunuz? Yox, mən Cənubi Qafqaz regionunu nəzərdə tuturam. Və təbii ki, İsrail ilə Azərbaycan arasında münasibətlərin bu səviyyədə inkişafı bir daha ona dəlalət edir ki, İsrail Azərbaycanın strateji imkanlarını yüksək qiymətləndirir. Bu məsələnin bir tərəfi. O ki, qaldı Azərbaycanın mövqelərini, mən düşünürəm ki, İsrail ilə Azərbaycan arasında münasibətlərin daha da inkişaf etməsi, çünki kifayət qədər inkişaf etmişdir, mən bunu bayaqlarda qeyd etdim. O ancaq bir daha qeyd etmək istəyirəm ki, Azərbaycanın həm də İsrailin xeyrinə ola bilər. Ümumiyyətlə, Azərbaycanın xarici siyasətinin prioriteti ondan ibarətdir ki, bütün dünya dövlətləri ilə kifayət qədər yüksək əməkdaşlıq və münasibətlər kontekstində, səviyyəsində mövcud olsun. Bu baxımdan mən düşünürəm ki, Azərbaycan həm xarici siyasətinin bu prioritetinə uyğun olaraq digər dünya ölkələri kimi İsraillə də münasibətlərinin və əməkdaşlığının genişləndirilməsində maraqlıdır. Məsələnin digər tərəfi isə ondan ibarətdir ki, hörmətli həmkarımız Vüsal müəllim qeyd etdi ki, bu Azərbaycanın tutaq ki, mövqələrinə hər hansı bir formada belə deyək, mənfi təsir də göstərə bilər. Mən belə düşünmürəm. Çünki bilirsiniz, bu həm də məsələnin digər görünməyən tərəfləri var ki, mən onun haqqında öz düşüncələrimi bölüşmək istəyirəm. Buyurun. Nəzərə almaq lazımdır ki, İsrail Türkiyə ilə münasibətlərinin normallaşdırılması istiqamətində müəyyən maraqlarını biruzə verməkdədir. Eyni zamanda da Türkiyə tərəfdən İsrail ilə münasibətlərin normallaşdırılmasına meyillik müşahidə olunmaqdadır. Mən hesab edirəm ki, İsrail bu günləri bu istiqamətdə ən səmərəli yardım edəcək ölkə qismində, ən səmərəli vasitəçilik həyata keçirəcək ölkə qismində məhz Azərbaycanı görür. Bu da ondan xəbər verir ki, əksinə Azərbaycanın beynəlxalq münasibətlər sistemində, xüsusilə də digər dövlətlər arası münasibətlər sistemində strateji rolu artmaqdadır. Bu Azərbaycan... Burada mən məcburam bir sual, haşiyəsiz bir sual verəm. Əgər İsrail-Azərbaycan münasibətləri qarşılıqlı səviyyədə davam edirsə və İsrail bunun tərəfindədirsə, niyə görə bu vaxta qədər İsraildə Azərbaycan səfirliyi açılmayıb? Bəli, bilirsiniz, o məsələni mən hesab edirəm ki, texniki tərəfi kimi qiymətləndirilə bilər. Amma siz bunu qeyd edirsiniz, nəzərə almaq lazımdır ki, İsraildə Azərbaycan səfirliyinin olmamasına baxmayaraq, İsraillə Azərbaycan münasibətləri digər ölkələrlə Azərbaycan arasındakı münasibətlərin inkişaf səviyyəsinin heç də geri qalmayıbdır. Gəlin diqqət yetirək. Məsələn, yox, mən bu münasibətləri ancaq İsrailin maraqları çərçivəsində qiymətləndirmək olarmı? Azərbaycanın maraqları nə kimi qoruna bilir? Xeyr, bu ümumiyyətlə İsrail-Azərbaycan münasibətləri həm Azərbaycanın maraqları kontekstində nəzərdən keçirilməlidir, həm də təbii ki, İsrailin maraqları kontekstində. Səfirlik olmadan bu necə görürsünüz? Biz səfirliyin olmaması heç də o demək deyil ki, bu ölkə arasında münasibətlərin və yaxud da ki, əməkdaşlığın inkişafı üçün ciddi maneələr mövcuddur. Ən azından İsrail ilə Azərbaycan arasındakı münasibətlərdə biz bunu görmürük. Mən bunu faktlarla sizə əsaslandıra bilərəm. Bayaqları birini mən qeyd etdim. İsrail ilə Azərbaycan arasında çox yüksək
səviyyədə hərbi texnoloji əməkdaşlıq mövcuddur. Azərbaycan kənd təsərrüfatının inkişaf etdirilməsində İsrailin təcrübəsindən və texnologiyalarından istifadə etməkdədir. Turizm sahəsində İsrailin təcrübəsindən istifadə etməkdədir. Və bir daha qeyd etmək istəyirəm ki, əgər biz bir müqayisə aparsaq, bir statistikaya diqqət yetirsək, biz görərik ki, İsrail ilə Azərbaycan arasında əməkdaşlığın səviyyəsi nəinki bir çox hallarda Azərbaycanla digər ölkələr arasındakı əməkdaşlığın səviyyəsindən geri qalır. Əksinə onu üstəlir. Təbii ki, səfirliyin olması münasibətlərin və əməkdaşlığın inkişaf etdirilməsinə daha yaxşı təsir göstərə bilərdir. Və mən düşünürəm ki, baş nazirin sonuncu səfərindən sonra, daha doğrusu ikinci səfərindən sonra Azərbaycanın İsraildə nümayəndəliyinin açılması, yəni rəsmi diplomatik nümayəndəliyinin açılması çox qısa bir zamanda reallaşa bilər. Təşəkkür edirəm Məşəd bəy. Fəsal bəy, siz necə qiymətləndirirsiniz? Mən hesab etmirəm. Bir ölkədə əgər Azərbaycanın səfirliyi yoxdursa, Azərbaycanın maraqları... Bu artıq burada mən məsələyə indi Elşad müəllim qədər səmimi baxa bilmirəm. Yəni Elşad müəllim bunu səmimi dəyərləndirir, amma mən səmimi baxa bilmirəm. Çünki bir tərəf bizdə səfirlik var, amma İsraildə yoxdur. Bu bir ikinci bir məsələ, yəni bir maraqlı bir sualdır. Deməli, biz bilirik ki, İsrail ilə iqtisadi inkişafa görə dünyada 30-dan qabağa deyil də, təxmin 30-cu yerlərdədir. Və Azərbaycan üçün də İsrail ümumiyyətlə belə baxanda bizim üçün, tək bizim üçün yox, elə yaxın şərqdə əskisi, bir lor dildə deyə, əskisi tüstür olan dövlətlərdəndir. Yəni, İsrail ilə istənilən, qurulan bir əlaqələr, körpülər hamısı sabah yana biləcək taxtalar üzərindədir. Yəni, heç bir çünki İsrail özü də müstəqil deyil. İsrailin özün qərb orada deməli, yaradıb ki, müsəlman dövlətlərinə deyək bir nəzarət, müsəlman dövlətlərinin içərisində bir sanki özlərinə lazım bir ürək. Əgər İsrailə Azərbaycandan lazım olan bir şeylər lazım, misal üçün neft. Azərbaycanla İsrail arasında bizim onlara verəcəyimiz ən böyük nə ola bilər? Neftdir. Və bunu çox gözəl Səudiyyə Ərəbistanından əldə eləyə bilər və necə ki, Səudiyyə Ərəbistan onsa İsrailin dediyi ilə oturub durur. Və deməyim budur ki, yəni biz İsraillə, mənə elə gəlir ki, Avropa dövlətləri ilə daha yaxşı biz o elmi, texniki cəhətdən onlara yönələ bilərik, onlara Avropa məsələlərində Avropa dövlətlərinin inteqrasiya məsələsini prioritet etməliyik. Nəinki bu müsəlman dövlətlərinin içərisində biz İsrail dövləti ilə. Bir şey də vurğulayım ki, yəqin ki, Elşad bəy də bu barədə fikir bildirər. İsrail dövlətinin hazır ki, deməli, xoş münasibətdə olan ərəb dövlətləri ilə, onların ancaq mövcud hakimiyyətləri ilə onların münasibəti yaxşıdır. Vaxt ilə onlarla da müharibə şəraitində olubdur və hətta Misir, Yordaniya, Suriya, Livan, bunlar vaxt ilə İsrailə ordu da yer ediblər. Yəni, bu ola bilər ki, nə vaxtsa, misal üçün, bizim böyük qonşu İran dövləti ilə yox, elə yaxın yaxın dövlətlərlə elə təzdən konfliktə girsin, müharibəyə sövq çəkilsin. Təbii ki, burada həmin dövlətlərin Rusiya, Türkiyə, İran təsirindən asılıdır. Əgər regionda qərbin deməli, gücü, rıçaqları zəifləsə və burada Rusiya, İran, Çin, Türkiyə məsələsi ortaya gəlsə və güclü olsa, yəqin ki, Misir, Səudiyyə bir az çətin məsələdir. Bəhreynlə, Yəmənatın bütün ərəb dövlətləri yəqin ki, daha yaxın dövlətlərin blokunda duracaq. Düzdür, bu indi mülahizədir. Yəni, reallığı nə dərəcədə olar, bunu indi dünya göstərər. Hər halda iki dünya müharibəsi də bizdən çox uzaqda deyil və hazırda da üçüncü dünya müharibəsini biz terror şəklində görürük və artıq dünya da qütbləşməyə doğru gedir, bloklaşmağa doğru gedir. Bir qütbdə, yəni NATO qərb qütbü, bir qütbdə də ki, qeyri-rəsmi şəkildə İran, Çin, Rusiya və hətta Türkiyə də artıq ora qoşulmaq üzrədir. Siz bu məsələyə münasibət nə səviyyədədir? Mən düşünürəm ki, İsrailin hansı dövlətlərlə münasibətinin necə olması, Azərbaycanın İsraillə münasibətlərini qurmasına, inkişaf etdirməsinə hər hansı bir formada təsir etməməlidir. Müasir dünyada hər bir dövlətin özünün milli maraqları var və hər bir dövlət bu mürəkkəb dünyada çalışır ki, öz milli maraqlarından çıxış edərək beynəlxalq münasibətlər sistemində dinç yanaşı mövcud olmasını və inkişafını təmin etsin. Azərbaycan
Respublikasının tuttuğu yol da məhz bu yoldan ibarətdir. Azərbaycan bugünləri Ermənistandan başqa dünyanın bütün ölkələri ilə konstruktiv münasibətlər qurmuşdur və bunun inkişaf etdirilməsi istiqamətində addımlar atmalıdır, atmaqdadır. Hətta siz fikir versəniz ki, bir sıra ölkələr bəzən Azərbaycana qarşı çox da məqbul olmayan tərzdə davransalar belə, Azərbaycan buna çox böyük təmkinlə yanaşmışdır. Münasibətlərin normallaşdırılması istiqamətində özü tərəfindən müəyyən addımlar atmışdır. Yəni bizim qonşu Ecep Bey, özür istəyirəm. Azərbaycan-İsrail arasında rəsmi ticari əlaqələrdən başqa, çünki burada başlayan neft kəmərinin təqribən İsrail 43% neftin ehtiyatlarını oradan götürür. Burada İsrail-Azərbaycan arasında silah ticarəti məsələsi var. Bunlardan əlavə İsrail hansısa bir fakt deyə bilərsiniz ki, İsrail beynəlxalq arenada Azərbaycanın xeyrinə hər hansı bir addım atsın. Bizim Qarabağla bağlı və yaxud da başqa bir mövzu ilə bağlı. Bilirsiniz, mən bayaqları elə bizim üçün ən önəmli məqam bildiyimiz kimi Azərbaycan bugünləri hesab edirəm ki, Qarabağdan başqa problemi mövcud deyil. Bugünləri Azərbaycanda Qarabağ məsələsini biz ölkəmizin ərazi bütövlüyü çərçivəsində həll etsək, mən düşünürəm ki, Azərbaycan dünyanın ən strateji ölkələrindən birinə, sözün həqiqi mənasında ən inkişaf etmiş ölkələrinin birinə çevriləcəkdir. Qarabağ məsələsində, bu Qarabağ məsələsini ona görə xatırlatdım ki, dolayısıyla Qarabağ məsələsində İsrailin bizə kifayət qədər yardımının olduğunu qeyd edə bilərik. Bayaq mən qeyd etdim ki, İsrail ilə Azərbaycan arasında hərbi texnoloji sahədə kifayət qədər sıx əməkdaşlıq vardır. Həm də hətta məsələn Azərbaycan tərəfinin İsraildən pilotsuz aparatlar alması faktı mövcuddur. Elə bunun özü kifayət qədər tutarlı faktdır ki, Azərbaycanla İsrail arasında münasibətlərin kifayət qədər sıcaq, strateji xarakter aldığını biz qeyd edək. Bu məsələnin bir tərəfi, digər bir məqamı da nəzərdən qaçırmaq lazım deyil. Bugünləri İsraildə 80 min Azərbaycanda olmuş Yahudi, yəni Azərbaycan Yahudisi yaşamaqdadır. Və bu kifayət qədər təsirli bir gücdür. Netanyahu'nun özü də qeyd etdi ki, bu olduqca samballı bir körpü rolunu oynayır Azərbaycanla İsrail arasında. Siz bayaq qeyd etdiniz ki, səfirlik yoxdur, bəs necə ola bilər ki, bu münasibətlərin səmimiliyindən danışaq. Elə bilirsinizmi, bu o səfirliyin funksiyasını İsrailin arasında yaşayan Azərbaycan Yahudiləri çox yüksək səviyyədə həyata keçirə bilir. Mən bunu düşünürəm. Yəni, konkret bəlkə də beynəlxalq münasibətlər sistemində İsrailin açıqdan açığa Azərbaycanın hər hansı bir formada dəstəkləməsinin şahidi olmasaq da, İsrailin Azərbaycan əleyhinə getməsi haqqında da hər hansı bir fakt mövcud deyil. Təşəkkür edirəm. Vüsal bəy, biz bilirik ki, ayın 16-sında, yəni 2 gündən sonra Rusiyada çox yüksək çinli bir məmurun nümayəndəsini göndərir Bakıya. Bu, ölkənin hərbi sənaye kompleksinə cavabdeh olan Dmitri Rogozindir ki, bir həftə də bundan qabaq Rusiyanın daxışlar naziri gəlmişdi, bəli. Yəni, İsrailin baş nazirinin Azərbaycana gəlməyindən bir həftə əvvəl daxışlar naziri və bir həftə sonra hərbi sənaye kompleksinə cavabdeh olan şəxs. Və ondan sonra da görək kim gələcəkdir, qərbdən kim gələcək. Yəni, bu kontekstdə bu səfərin Rusiyanın qısqanclığı ilə qarşılanmasını deyə bilərmi? Hesab edirəm ki, İsrailin deməli baş nazirinin Azərbaycana gəlməsi və bundan başqa Rusiyada yüksək çinli, yəni prezidentdən sonra demək olar ki, ikinci, üçüncü adamların bura gəlməsi, yəni bizim prezidentin onların ayağına yox, ora getməsi yox, onların bura gəlməsi, bu bir növ, zahirdə də olsa biz bunu belə əsaslandıra bilərik ki, artıq biz siyasi iradə ortaya qoymuşuq, yəni kimin bizdən razılığı, narazılığı varsa özləri bura gəlir. Bu təqdirə layiqdir. Yəni bu Azərbaycanın beynəlxalq müstəvidə artıq söz alır. Bəli, artıq bu zəmində yaxşıdır, müsbətdir. Amma yenə deyirəm, bunu biz, baxın, hələ Rusiyadan biz hələ diplomatik gəlişləri görürük. Amma zamanında Putin də gəlmişdi ölkəyə. Bəli, biz hələ diplomatik gəlişləri görürük. Kim deyə bilər ki, sabah bunlar bizdən, yəni qonşu dövlətlər bizdən artıq güc vasitəsi ilə danışmağa keçməsi. Biz, yenə deyirəm, əgər Eşad müəllim demişkən, biz milli maraqlardan çıxış etməliyiksə, doğrudan da milli maraqlardan çıxış etməliyik. Və təbii ki, bunlardan çıxış etməliyiksə, biz qonşuluq prinsipinə mütləqdir ki, riayət eləməliyik. Yəni, qonşuların üstün. Çox gözəl, mən də istərdim ki, Avropa dövlətləri, Azərbaycan, deməli, yaxın şərqdə, heç bir dövlət
Avropanın ən zəif dövləti, heç Macaristan yüzündə deyil demək olar ki, həm iqtisadi cəhətdən, həm bir sosial rifah baxımından. Mən də istərdim ki, biz də elmi-texniki cəhətdən, əlbəttə ki, mədəniyyətimiz yerində qalmaqla, elmi-texniki cəhətdən, bəli, milli mədəniyyət sırf yerində qalmaqla, necə ki, Avropa milli mədəniyyətini qoruyub, amma yenə elmi-texnoloji cəhətdən inkişaf edir, biz də elmi-texnoloji cəhətdən Avropaya inteqrasiya edirik. Amma burada biz kiminsə yani oyunun oynamayaq. Bugün əgər Səudiyyə Ərəbistandır və bir sıra Misirdir, bir sıra dövlətlər Qərbin, xüsusilə də Amerikanın istəyi ilə demək İsrail ilə münasibətlərin yaxşı edirlərsə, biz oyuna getməməliyik. Biz yeri gələndə Rusiya ilə də, İran ilə də, Türkiyə ilə də, İsrail ilə də, Rusiya ilə, bütün Avropa dövlətləri ilə biz hamısına sübut etməliyik ki, bizim öz milli maraqlarımız var. Biz artıq müstəqil dövlətik. Biz dünən Sovetin tərkibində olanda biz müstəqil fikrimizi ortaya qoya bilmirdik. Bizim bir dövlətin müstəqilliyi üçün nə lazımdır? Təbii ki, sərhədi, gerbi, bayrağı, qalan şeylər onsuz da bizdə Sovetdə də yerində idi. Yəni dilimizdir, dinimizi əlimizdən alsalar da artıq dinimiz də şükür Allah özünə qayıdır. Və bundan o tərəfə bizə nə lazımdır? Mənə elə gəlir ki, bu gün inanmıram ki, biz İsraillə hansısa bir sahədə bir inkişaf xəttinə biz nail ola bilək, inanmıram. Siz nə düşünürsünüz? Dmitri Rogozinin və ondan əvvəl Daxili İşlər Nazirliyinin Azərbaycana gəlməsi Rusiyanın bu səfəri qısqancılıqla qəbul etməsi kimi izah edə bilərmi? Və yaxud da Rusiya bu səfərə görə Azərbaycanı hər hansı bir sınaq qarşısında qoya bilərmi? Mən düşünmürəm. Birisi yenə qeyd etmək istəyirəm ki, Azərbaycana təkcə İsrailin baş naziri deyil, digər ölkələrin prezidentləri də səfər edir və bu ondan irəli gəlir ki, Azərbaycan dünya dövlətləri ilə təkrar olaraq qeyd edirəm ki, konstruktiv münasibətlər qurmaqda maraqlıdır. Rusiya ilə Azərbaycan arasında da strateji səviyyədə əməkdaşlıq mövcuddur və bu əməkdaşlıq davamlı olaraq inkişaf etdirilir. Təbii ki, Rusiyanın Cənubi Qafqazda maraqları var, geosiyasi maraqları var, geo-iqtisadi maraqları var. Amma Rusiya dünyanın ən zəngin ölkələrindən biri olaraq, mən resursları baxımdan nəzərdə tuturam, region Rusiya üçün əsasən geosiyasi maraq kəsb edir. Eşir, bəcən sualı onda belə qoyaq. Biz bilirik ki, biz cənub və şimal tərəfdən iki böyük dövlətlə əhatələnmişik də, həm İran nəzərdə mən tuturam, həm Rusiyanda. İran, Azərbaycan, İran, Rusiya və yaxud da üç tərəfli münasibətlərdə nasıl olmuyor? Bunlar hər ikisi regionda sözün deyə biləcək cüzə malikdir. Həm İran, həm əhalisinin sayına görə, həm inkişafına görə, həm bütün sahələrə görə. Sizcə İsrail-Azərbaycan münasibətlərinin yaxınlaşmasını istəməyən dövlətlər kimi, yəni İran və Rusiya bu görüşdən sonra Azərbaycana nə kimi təsir edə bilər? Bilirsiniz, mən sizin bu sualınıza cavab vermək istəyirdim. Təbii ki, istəklər çox ola bilər. Yəni ki, həm Rusiya tərəfindən, həm İran tərəfindən, həm digər ölkələr tərəfindən Azərbaycana bu və ya digər formada təkcə İsrail ilə bağlı yox. Ümumiyyətlə, Azərbaycanın özünün tam müstəqil siyasət yeritməsi ilə bağlı, özünün mövqələrinə malik olması ilə bağlı Azərbaycana həmişə təzyiqlər var. Yenə demək istəyirəm ki, bu təkcə Rusiyadan və İrandan gələn təzyiqlər deyil. Elə Amerika Birləşmiş Ştatlarından, Avropa ölkələrindən Azərbaycana saysız-hesabsız təzyiqlər gəlməkdədir. Bunun başlıca səbəbi ondan ibarətdir ki, Azərbaycan tam müstəqil siyasət yeridir. Mən bunu deyim, sizin salonunuza gələcəm. Və hörmətli həmkarım qeyd etdi ki, Azərbaycan-Avropa İttifaqının ən zəif dövlətindən də geri qalır. Mən bunun qətiyyən razı deyiləm. Əksinə, Azərbaycan bugünləri iqtisadiyyatın inkişaf indeksinə görə əksər Avropa İttifaqı ölkələrini üstələməkdədir. Nəzərə almaq lazımdır ki, Avropa İttifaqına üzv olan ölkələr sadəcə öz milli iqtisadiyyatları hesablarına mövcud olmurlar. Onlar bütövlükdə Avropa iqtisadi mühitindən qidalanırlar. Bu baxımdan Avropa fonunda onların iqtisadiyyatı müəyyən qədər fərqli formada görünə bilər. Amma Davos Dünya Qlobal İqtisadi Forumunun hesablamalarına görə, rəyinə görə Azərbaycan iqtisadiyyatı rəqabətə davamlılığına görə 47-ci yerdədir. Bu da kifayət qədər müsbət bir məqamdır, yaxşı bir göstəricidir. Amma neftdən asılı iqtisadiyyat necə o vəziyyətə gəlir? Bilirsiniz, neftdən asılı iqtisadiyyat, ümumiyyətlə neft sindromu təkcə neft çıxaran ölkə kimi Azərbaycanın iqtisadiyyatına təsir göstərmir. Bəli, Azərbaycan bunu heç kim inkar etmir ki, Azərbaycan
Azərbaycan iqtisadiyyatı əsasən neftdən asılıdır və təkcə Azərbaycanın yox, bu günləri neft ixrac edən ölkələrin iqtisadi demək olar ki, hamısının iqtisadiyyatı neftdən asılıdır. Və iqtisadiyyatda neft amilinin təsiri kifayət qədər güclüdür. Rusiya kimi nəhəngin iqtisadiyyatına biz baxsaq, görərik ki, o iqtisadiyyat neftin hesabına ayaqda qalmaqdadır. Bu normal bir haldır. Amma təbii ki artıq yeni reallıqlar mövcuddur və Azərbaycanda da bilirsiniz ki, ən ali hakimiyyət instansiyaları səviyyəsində neft kapitalının digər kapitala çevrilməsi istiqamətində addımlar atılmaqdadır. Yəni iqtisadiyyatın yenilənməsi, iqtisadiyyatın yeni istiqamətlərinin yaradılması istiqamətində addımlar atılır. Bu məsələnin bir tərəfi. Konkret olaraq sizin sualınıza gəlincə, bildiyimiz kimi Azərbaycan, Rusiya, İran formatında əməkdaşlığa hər üç tərəfdə ciddi meyillik vardır. Bilirsiniz ki, Azərbaycanda İranın, Rusiyanın və Azərbaycan prezidentlərinin görüşləri keçdi. Ondan öncə Azərbaycan prezidentinin İrana səfəri oldu. Bununla Azərbaycan göstərir ki, Azərbaycan həm İsraillə, həm Rusiyayla, həm İranla, həm Türkiyəylə, həm də maraqlı olan, konstruktiv əməkdaşlıq istəyən, istənilən dünya dövləti ilə, beynəlxalq münasibətlərinin istənilən aktoru ilə əlaqələr qurmaqda, inkişaf etməkdə maraqlıdır. Demək istəyirəm ki, Azərbaycana hər hansı bir formada təzyiq etmək cəhdləri olsa belə, Azərbaycan artıq bunu dünya qəbul edir ki, özünün milli maraqlarından çıxış edərək siyasətini yeridəcəkdir, xarici siyasi strategiyasını həyata keçirəcəkdir. Bu günləri Azərbaycan Avropa İttifaqına bir çox sahələrdə özünün standartlarını təqdim edir. Məsələn, bunu dünya ölkələri etiraf edir ki, Azərbaycanın multikulturalizm modeli müasir dünyada təhlükəsizliyin və sülhün təmin olunmasının ən yaxşı faktoru rolunda çıxış edə bilər. Bütün bunlar ondan xəbər verir. Təşəkkür edirəm, Əlçəd bəy. Mənə gəldə bu İsrail məsələsi sırf elə bizim o multikultural mövzularımıza bir son qoya bilər. Siz üzr istəyirəm, Əlçəd bəy sizin dediyiniz fikirə razılaşmadı. Bir dənə ona deyim, bəli. Əlçəd bəy deyir ki, mən dedim Azərbaycan Avropanın ən geridə qalmış dövlətindən də geri qalmış. Mən nəinki Azərbaycan, yaxın şərqdə bütün müsəlman dövlətlərinə hətta deyirəm ki, heç biri Avropanın ən geridə qalmış dövlətinə çatmır. Əgər bugün hansısa bir yaxın şərq dövlətində iqtisadiyyat zəifdirsə, yəni bir səhrada bir daş da qoysan, bu 100% dəyişiklik demək. Türkiyəni siz niyə unudursunuz? Türkiyənin özü. Onun deməli kənd təsərrüfatı üzrə, yüngül sənaye üzrə inkişaf etməkdədir. Və o sahə üzrə bir tərəflidir. Amma yenə də adam başına düşən gəlirə görə, ümumi daxili məhsula görə Avropa dövlətlərindən geridə qalır və istəsə inkişaf edər. Hamısından yox təbii ki. Amma bunun inkişafını da təbii ki qarşısını almaqda Avropa özü elə, qərb dünyası özü maraqlıdır. Niyə? Çünki sabah Türkiyə Osmanlını bərpa edə bilər, üzü Avropaya doğru gedə bilər və bunlarda bir qorxu var. Yəni Türkiyəni bugün NATO silahlandırırsa hətta, yəni Türkiyənin deməli ordusu dünyada ən intizamına görə birinci yerdədirsə, bu yenə də silahların özü də şərtdir, yəni hansı səviyyədədir və ordu da yəni nizam intizamdan o tərəfə deyil. Yəni yenə də qorxurlar ki, sabah Türkiyə öz sözünü deyə bilər. Sabah, üzr istəyirəm. Burada mən nəyə qayıt? Sualı, buyurun fikri tamamlayın. Deməyim budur ki, yəni biz Azərbaycan olaraq bu bax Elşad müəllim deyir ki, biz Rusiya ilə də İran ilə də münasibətlərimiz yaxşılaşır. Bu mümkün ola bilməz ki, biz Rusiya ilə çünki İran ilə dostluq eləyirsən, İran ilə tutaq ki, bax yeni dəmir yollarını layihəsinə girişmişik, düzdür, yaxşı mənada. Amma sabah bu İran da prezidenti gəldi, hətta burada bir Hətta dəmir yolu, nə bilim, ondan sonra təyyarə reisləri. Və hesab edirəm ki, Azərbaycan üçün ən yaxşı bazardır bizim bu qonşu dövlətlərdir. Çünki İsrail onsu da bizim bazardan heç nə alan deyil. Çünki hələ biz o səviyyədə deyilik ki, İsrailə bir Avropa səviyyəsində bir mal verə bilək. Biz orada ancaq xam mal. Mən özür istəyirəm. Bu məsələyə bu cür yanaşmaq məncə yaxşı deyil. Yaxşı deyil deyəndə təbii ki, mən sizin fikrinizə... Mən reallığı demək istəyirəm ki, hazırda İran, Rusiya bizdən gəlib nəsə ala bilər. Amma real dönəmdə, müasir dönəmdə. İsrailə nəsə məhsul sata bilmək. Hələ heç nə məhsul sata bilmək. Yox, biz İsrailə nəsə sata bilməyəcəksə, bu demək deyil ki, biz İsraillə münasibətlərimizi inkişaf etdirməli deyil. İsraillə
bilər ki, Azərbaycan həm İranla... Yox, mən jurnalistəm, mən sadəcə soruşuram. Mənim mövqeyim yoxdur burada. Mövqe sizin mövqeyləriniz. Mən də sizə demək istəyirəm ki, o ola bilər. Yəni ki, Azərbaycan İranla dostusa, İsrail olmasın, üçüncü bir ölkə olsun, onunla münasibətlərini körlanmamalıdır. Yox, mən məsələ ondan ibarət. Nəzəri cəhətdən mümkün deyil, praktiki cəhətdən mümkün olmayacaq. Təbii ki, İran tərəfi, İran tərəfi, yox, bu mümkündür. Bilirsiniz, yəni yenə deyirəm ki, Azərbaycan İrandan asılı bir dövlət deyil. Biz burada İranın mövqeyindən, İranın bu məsələyə münasibətindən danışmırıq. İran təbii ki, bu məsələyə öz tərzində münasibətini bildirə bilər. Amma bu bizim mövqelərimizə təsir etmir. Mən sizinlə tamamilə razıyam ki, bəli, İran bu məsələyə çox da müsbət baxmaya bilər. Amma Azərbaycanı yolunda bu çevirmir. Azərbaycan həm İsraillə münasibətlərini, əməkdaşlığını davam etdirir, həm də İrana deyir ki, mən səninlə də əməkdaşlığı davam etdirirəm, münasibətləri qururam və İranla Azərbaycan və Rusiya arasında strateji layihələr də var. Onu da siz dediniz. Şimal-Cənub nəqliyyat dəhlizi və həm İran, həm Rusiya, həm də Azərbaycan bu layihənin gerçəkləşdirilməsində maraqlıdırlar. Bilirsiniz, İran bundan imtina edə bilməz. Deyə bilməz ki, sən İsraillə dost olduğuna görə mən bu strateji layihədən imtina edirəm. Burada İranın milli maraqları var, iqtisadi maraqları var. İran çox maraqlıdır ki, bu nəqliyyat dəhlizi vasitəsilə sabah Rusiya bazarına, Avropa bazarına çıxsın. Bir dənə İsrail, Azərbaycan... Bilirsiniz, məsələn... Bax, sabah burada Xəzərin yenidən bölünmə məsələsi var, yenidən baxılma məsələsi var. Bu özü hamısı indi hələ ki İran, Rusiya, Xəzər ətrafı dövlətlər bir-birləri ilə eyni, təxminən də virtual aləmdə deyək ki, bir-biri ilə eyni mövqədədirlər deyə Xəzər ətrafında bunların arasında qırğın düşmür. Sabah İsrail burada, yəni iş görəsi olsa, bu qonşu dövlətlər hamısı deyəcək ki, deməli İsrail buradan dəniz vasitəsilə bütün dövlət, hətta Orta Asiya, Çinə qədər belə öz deməli siyasi indikatorunu göndərə bilər. Ona görə bunlar hamısı indidən məylə gəlir ki, Elşad Məlimgil siyasi nəzəriyyə irəli sürən deməli şəxslərdir, bizim fəxrimizdir. Və hesab edirəm ki, bu məsələləri mütləq nəzərə almaq lazımdır ki, tək iqtisadiyyatla ölçülmür. Çünki İsrailə iqtisadiyyat lazımdırsa, bizdən böyük bazar onun ətrafındadır. Və neft də yenə də bizdən böyük neft onun ətrafında. Azərbaycan üçün də yenə deyirəm, hazırda bizim Qarabağ qədər problemimiz olula, biz durub, deməli, heç bir real bir məhsul da verə bilmiriksə İsrailə, bizim İsraillə bir hansısa bir əlaqəmiz... Siz hesab edirsiniz ki, İsrail-Azərbaycan münasibətləri... Mənfidən başqa heç bir şey gətirməyəcək. İsrail-Azərbaycan münasibətləri ancaq real da deyilir. Rusiya və İranın əleyhinə Azərbaycan vasitəsindən istifadə etmək. Mən bu kontekstdə, mənə elə gəlir ki, hətta İsrailin durub, baş nazirin bura gəlir, iki bir məsələ, heç bir məntiq tapa bilmirəm ki, yəni İsrail dursun, hazırki dönəmdə, yaxın şərqdə Rusiya, İran və Türkiyəni də mən bura qatıram ki, yəni mövqeyi dəyişib. Qərb qütbinə qarşı, deməli, bu üç dövlət mövqe qeyir ortaya və müqavimət mövqeyi qoyur və İsrail durur oradan gəlir Azərbaycanla hansı bir inkişaf tempində danışmaq olacaq, mən onu bilmirəm. Ola bilər ki, çox illi İsrailin Azərbaycan arasında olan bu münasibətlər olub ki, iqtisadi cəhətdən hansısa bir formatda, ola bilər artıq bunlar zədələnmək üzrədir, bəlkə də ondan ötürü gəlib. Mən indi onu yəqin keçirəm, mənim gəlir. Biz gəlin biraz məsələyə sadə yanaşaq. Təbii ki, dövlətlər arası münasibətlərdə, onu mən təkrar olaraq qeyd etdim və sizin üçün də yeni bir şey yoxdur. Milli maraqlardan çıxış olunur dövlətlər arası münasibətlərdə. Amma biz gəlin hər bir şeydə ciddi pərdə arxası məqamlar axtarmayaq. Ən azından məsələyə o kontekstdə yanaşaq ki, İsrailin baş naziri Azərbaycana səfər etdi. Bir çox sahələrdə əməkdaşlıq müqavilələri imzalandı. Yəni bunun özü artıq nəsə deməkdir. Biz desək ki, bu səfər Azərbaycana və İsrailə heç nə vermir, bu tamamilə reallıqdan, obyektivlikdən uzaq olar. Təşəkkür edirəm, Məşəd bəy. Deməli, mən istəyirəm... Sabah üzrəcdən bu sözdür. Sabah İranın prezidenti Ruhani Ermənistana səfər etsə, artıq bizim, necə ki, ictimai şey, mən həm də QHT sektorundayam, həm QHT icrası direktoruyam, demək olar ki, biz artıq İran hakimiyyətini tənqid edə bilmirik. Yəni, bu məsələlər dəfələr olub. Çünki biz bilirik ki, Qarabağ mövzusunda İsrailin özü də Müsəlman dövlətlərinin içərisində Fələstin, yəni... Vaxtımız azdır, mən bu məsələ ilə bağlı... Bir kəlmə deyəcəm, üzr istəyirəm. İranın prezidentinin Ermənistana səfərinə Azərbaycan tərəfi heç vaxtı qıcıqla qarşılamır. Azərbaycan tərəfi həmişə deyibdir ki, Dağlıq Qarabağ məsələsində İran obyektiv mövqe tutsun. Yoxsa İranın xarici əlaqələrinə və digər ölkələrin xarici əlaqələrinə Azərbaycan heç vaxt qarşılamır. Mən elə gəlir ki, ən obyektiv mövqe İran odur ki, yəni Ermənistanı işğalçı adlandırmalıdır və adlandırır da söz yox və bundan başqa obyektiv mövqe biz gözləməməliyik. Mən istəyirəm mövzunun bu yerində, deməli, İsrail Kəşfiyyat İdarəsi Mossadın rəhbəri Yosif Kanın
Netanyahu'nun Azərbaycana bağlı bir bəyanat verib. Onu oxuyum sizsin. Deməli bu ölkədə bu ölkədə terrorizmə və regionda ekstremizmə qarşı mübarizədə çevrilişlərin qarşısının alınmasında və çox tərəfli regional müttəfiq kimi əməkdaşlıq edəcək. Yəni İsrail Azərbaycandan söhbət gedir. Bununla əlaqədar olaraq tərəflər təcrübəli Mossad zabitlərinin Bakıya fəaliyyət göstərməsini razılaşdırıblar. Deməli artıq Mossadın baş katibi rəhbəri bəyanat verir ki, Mossadın generalları başda fəaliyyət göstərəcək. Bax siz dediniz bu kontekstdə İran və Rusiya bunu necə qarşılayacaq? Yəni hər hansı bir biz əməkdaşlığı başa düşdü. Müxtəlif sahələrdə. Elə bunun özü də əməkdaşlıqdır. Əməkdaşlıq sahəsidir. Yəni bunun özü də əməkdaşlıq sahəsidir. Yenə mən sizə qeyd etmək istəyirəm. Bəlkə də mən yəni düşmən mövqeyində olan iki bir dövlət, qonşu onlar düşmən mövqeyindədir. Və bizlə də qonşu mövqeyindədir. Gəlib bizim ərazimizdə, Azərbaycan ərazisində İranın düşmən mövqeyində. Bunu Suriyada edəydə Cavid bəy. Bunu ya Bəhreyndə, Yəməndə eləsin ki, orada çevrilişdə durub oradan bir Azərbaycan dostu sabit bir aura yaranır. Siz fikir verin, indi o Mossadın rəhbəri hansı kontekstdə bunu təqdim edir? Yəni terrorizmin dövlət çevrilişlərinin qarşısının alınması istəyir. Yəni Azərbaycanda terrorizm söhbət Azərbaycandakı terrorizmdən getmir. Söhbət ümumiyyətlə beynəlxalq terrorizmdən gedir. Və bilirsiniz, heç bir ölkə terrordan sığortalanmayıb. Siz bilirsiniz ki, Türkiyədə iki gün öncə böyük terakt baş verdi. Yəni terakt hər bir ölkədə baş verə bilər. Bunun qarşısını Azərbaycanda terror aktlarının baş verməməsinin səbəbi o deyil ki, Azərbaycanla hansı ölkə maraqlanmır. Əksinə, bu o deməkdir ki, Azərbaycan terakların qarşısını, təhlükəsini terakların qarşısını ala bilir, təhlükəsini səmərəli təmin edə bilir. Yəni bu bunun nəticəsidir. Və Azərbaycan təhlükəsini qorumaq üçün masada etibar edir. Bunu demək olar. Yox, bu masada etibar edir kimi deyil. Sadəcə olaraq bu istiqamətdə də təhlükəsinin təmin edilməsi istiqamətində də digər ölkələrlə Azərbaycan əməkdaşlıq edə bilər. Dövlətlər arası münasibətdə bu çox geniş yayılmış təcrübədir. İkinci bir dövlət misal çəkə bilərsiniz bu istiqamətdəki onun generalları Azərbaycanda fəaliyyət göstərir. Söhbət Azərbaycandan getmir. Azərbaycan yenə deyirəm, məsələn NATO ilə Azərbaycan arasında hərbi sahədə əməkdaşlıq var. NATO-nun yüksək rütbəli hərbiçiləri Azərbaycana gəlir, Azərbaycanda əməkdaşlıq edir. Yəni bu normal bir şeydir. NATO burada yəni təlim kiçik təlim səviyyəsində əməkdaşlıq edir və yəni heç bir məsələn nümunə gətirdim. Yəni ki dedim ki bax bu var. Belə Mossadın da yəni bunu açıq-aşkar deməsi mən bayaq elə bu. Yox, artıq əməkdaşlıq başqa Azərbaycanda fəaliyyət göstərəcək. Mən yenə deyirəm bu general yenə mənə hesab edir. Mən hesab edirəm ki fəaliyyət göstərəcək. Yox, mən hesab edirəm bunlar hamısı qıcığa hesablanıb. Yəni kənar dövlətlərin yenidən bizim üzərimizə hansısa bəyanat nota verilməsinə. Çünki İsrail birincisi onu bu heç bir məntiqə sığmır ki indiki dönəmdə Azərbaycan da inanmıram ki yəni bu məsafəni bu qədər yaxınlaşdıra. Çünki elə bir dönəmdir ki artıq qütblər yaranıb. Yəni yaxın şərtdə Elşad müəllim qütblər mən bilmirəm nə qədər siz niyə bu qədər optimistsiz? Artıq yaxın şərtdə 3-cü dünya müharibəsi yaxın şərtdə davam edir və İsrail də o biri qütbdədir. Yox, 3-cü dünya müharibəsinin əlamətləri yoxdur. Mən konfliktoloqam və müharibə problemini dərindən araşdıran bir insan kimi mən deyirəm ki, klassik dünya müharibəsi deyil də terror. 3-cü dünya müharibəsinin heç bir əlaməti görünmür. Niyə terror? Bütün dünyada terror var. Xeyr, o heç də 3-cü dünya müharibəsinin əlaməti kimi qəbul olunmamalıdır. 3-cü dünya müharibəsi baş versə, dünyada canlıların 80-90% məhv olub gedəcəkdir. Bu sadəcə olaraq bilirsiniz, dünyada gərginliyin daha da artması kimi qiymətləndirilə bilər və bu yeni bir hal deyil. Yəni elə ötən əsrin 60-cı, 70-ci illərində də, ondan qabaq 2-ci dünya müharibəsi, ondan qabaq 1-ci dünya müharibəsi ərəfələrində də belə hallar baş verir. Eşad, mən üzr istəyirəm. Siz də yəqin dəstəkləyərsiniz ki, nə 1-ci dünya müharibəsi öz həmin 14-18-ci ildə 1-ci dünya müharibəsi adını almışdı. Nə də 2-ci dünya müharibəsi 39, yəni 45-ci illərdə 2-ci dünya müharibəsi adını almışdı. Və bir neçə il sonra bunlara 1-ci və 2-ci dünya müharibəsi adını vermişdilər. Və yaxın gələcəkdə də son illəri 3-cü dünya müharibəsi adlandıracaqlar. Yəni həmin müharibələrdir. Həmin biz bilirik ki, 3-cü dünya müharibəsi üçün bir dövlətlərin sayı burada şərtdir və həmin şərt də bu gün təsdiq olunub. Gəlin məsələ belə yanaşaq. Birincisi hər hansı bir hadisənin müharibə adlandırılması üçün orada iki tərəfin legal hərbi güclərinin qarşılaşması tələb olunur. Tələb olunur yox, sadəcə o təcrübəyə əsasən bu cür biz müşahidə etməliyik. Amma bu günləri sadəcə o tutaq ki, Rusiyada IŞİD-ə qarşı mübarizə aparılır, özür istəyirəm, Rusiya Suriyada qarşı IŞİD-ə qarşı mübarizə aparırsa və Amerika Birləşmiş Ştatları da digər cəbhədən
her hansı bir formadasa bu proseslerde iştirak edirsə, hələ bunlar Amerika ilə Rusiya, bu məsələlər Amerika ilə Rusiyanın birbaşa qarşı-qarşıya durması demək deyil. Yəni bu günləri nə Amerika Birləşmiş Ştatları və yaxud da ki onun belə deyək hərbi düşərgəsi olan NATO, nə də Rusiya açıq-qarşı durma vəziyyətindən heç də məmnun ola bilməzlər və bundan hər vəclə qaçırlar. Siz fikir verin, bir dəfə də olsun, bir dəfə də olsun Suriya səmasında Amerika NATO təyyarəsi ilə Rusiya təyyarəsi qarşı-qarşıya gəlməyib. Görün bu nə qədər dəqiqliklə. Niyə gəlməyib? Çünki Rusiya əvvəldən elan edir ki, artıq buranın təyyarəsi. Xeyr. Ona görə gəlmədi ki, gələ bilərdi. Ona görə gəlmir ki, hər iki tərəf bu qarşıdurmadan çəkinir. Həm Rusiya, həm bəli, də NATO. İki növ dövlətdir. Çünki nəyə görə? Ona görə ki, əgər bu qarşıdurma baş verərsə, sizin dediyiniz 3-cü dünya müharibəsinin əlamətləri görünə bilər. Bu yoxdursa, biz bu günləri bu əlamətlərdən danışa bilmərik. Təbii ki, həm Vüsal bəy sizə, həm Erşad müəllim sizə, bizim vaxtımız sona çatır və xahiş edirəm çox qısa. İsrailin yaxın şərqdə və orta şərqdə bundan sonraki dönəmdə vəziyyəti necə səciyyələndirirsiniz? Bilirsiniz, təbii ki, bayaq da mən qeyd etdim ki, İsrail Amerika Birləşmiş Ştatlarının yaxın tərəfdaşı olaraq bir çox hallarda hətta Amerika Birləşmiş Ştatlarının vuran əli deyirlər. İndi mən bunu başqa tərzdə adlandırmaq istəmirəm. Təbii ki, təsir imkanları kifayət qədər böyükdür və İsrail çalışır ki, yerləşdiyi regionda, daha doğrusu yerləşdiyi əraziləri öz təsir orbitində saxlaya bilsin. Yəni buna çalışır. Əsas məqam isə ondan ibarətdir ki, mən düşünürəm ki, İsrail tutaq ki, Türkiyə ilə münasibətlərinin normallaşdırılmasında və ümumiyyətlə Cənubi Qafqaz regionunda müəyyən maraqlarının təmin olunmasında Azərbaycana bir açar kimi baxır. Bu da təbii ki, Azərbaycanın strateji rolundan xəbər verir. Təşəkkür edirəm. Mən elə sırf Eşad müəllimin sözlərinə istəyirəm, yəni münasibət bildirəm. Yəni Eşad müəllim, dəyərli Eşad müəllim buyurduğu kimi ki, Amerikanın vuran əlidir. Mən deyərdim ki, Azərbaycan Amerika ilə iş görsün, nəinki onun vuran əli ilə. Eyni zamanda mən hesab edirəm ki, yəni Azərbaycan İsrailə açar rolu olmamalıdır. Təbii ki, Azərbaycan müstəqil dövlətdir. İsrail əgər regionda iş görmək istəyirsə, elə İranla, Rusiyaya, başqa bir dövlətlərlə münasibət qursun. Yəni bizimlə sırf bizim milli maraq və bizim siyasi və dövlətçilik baxımından bizə bir problem yaratmayacaq sferada biz o dövlətlərlə münasibət qurmalıyıq. Yəni əgər İsrail bizdən açar kimi istifadə etməyə çalışırsa, təbii ki, edə bilməyəcək. Təbii ki. O mənada yox. Bildim ki, o mənada demişsən. Sadəcə mən yəni ki, təşəkkür edirəm hər kəsdən, hörmətli və dəyərli izləyicilər, bizim vaxtımız sona çatdı və çox təəssüflər ki, biz adətən vaxt deyilən bir cənabın qarşısında acizi, ona görə də sizlə sağollaşmaq məcburiyyətindəyik. Biz qarşıdakı dəqiqələrdə deməli Netanyahu'nun Azərbaycan səfəri çərçivəsində regionda baş verən prosesləri müzakirə etdi. Hər sizə təşəkkür edirəm. Sizə də Allah amanına qalın. Çox sağ olun.